Muğənnil Ramal İsrafilov bir neçə gün əvvəl BBC xalq artisti Məleyxanım Əliyubovanın onu qızı Nəzrinin nişan məclisinə dəvət etmədiyini bildirmişdi. Sənətçi 7 tamam yerlişində məsələyə aydınlıq gətirib. O nişanın ailə arasında keçirildiyini qeyd edib. Ramal ailəmizin gözü, başımızın tacıdır. Övladlarım Öhkümənin və Cəfərin də toylarını Ramal aparıb. Onsuz bizim heç bir işimiz olmuyor. Nişanda ancaq Nəzrinin rəfiqələri, oğlan və qız evi oldu. İstədiyiniz Heç kim bilməsin. Ramalın şənbə günü toyu var idi. Amma Nəzrinin toyunda Ramal orda olacaq. Qeyd etdək ki, Nəzrin müğənnisi Mərdan Qazımovla nişanlanıb.